Salam, sabahınız xeyir, gününüz xeyirli, uğurlu olsun əziz ATV Səhər izləyiciləri. Yeni bir ATV Səhərlə qarşınızdayıq. Bugün də efirimiz bol məlumatlarla doludur. Yaxın 2 saat ərzində bir-birindən maraqlı əməkdaşlarımızın hazırladıqları rubrikaları, sujetləri, ən son məlumatları məhz mən, aparıcınız Günay Cəfərova sizlərin diqqətinə çatdıracaq. Qeyd etdiyimiz kimi efirimiz çox zəngindir. Odur ki, vaxt itirmədən anonslara nəzər salaq, ardından davam etdirəcəyik. Dəqiq hava proqnozu vermək mümkün olacaq. Ölkəmizə yeni hava radarları gətirilir. Bu qurğular hansı bölgələrdə quraşdırılacaq? Siqaret çəkməyin qadağan olduğu məkanların siyahısı, qanunu pozanları nə qədər cərimə gözləyir? Pakistanlıların həyat tərzi, milli adət və ənənələri, fərqli mətbəxi və digər maraqlı məqamlar Milli Mən rubrikasında. Deyirlər, insanı yaşadan, irəli aparan arzularıdır. Hər bir insanın qəlbinin dərinliyində isə tarixdə qalmaq kimi bir arzusu var. Elə bugün də sabahın bir tarixidir. Elə bu dəqiqələrdə də biz məhz tarixdə həkk olanlara nəzər salacağıq. Odur ki, təqdim rubrikası efirdədir. İzləyək. İkinci ilin 15 oktyabr tarixində Azərbaycanda növbəti prezident seçkiləri keçirilib. Demokratik qaydada keçirilən seçkilərdə səsvermə hüququna malik olan vətəndaşların 71,5% iştirak edib. Seçkilərdə İlham Əliyev ümumi seçicilərin 2,438,787 nəfərin səsini qazanaraq, yəni 76,84%-dən çox səs toplayaraq Azərbaycan Respublikasının prezidenti seçilib. İlham Əliyevin növbəti dəfə prezident seçildiyi tarix 2008-ci ilin 15 oktyabrına təsadüf edib. Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyev seçicilərin 87,34% səsini toplayaraq ikinci müddətə prezident səlahiyyətlərinin icrasına başlayıb. Hər kəsi səhər gözünü açan kimi ilk maraqlandıran suallardan biri də bugün havanın necə olmasıdır. Bəziləri sadəcə pəncərədən baxmaqla havanın necə olması barədə məlumat əldə edirlər. Lakin Milli Hidrometeorologiya Departamenti də ən son hava haqqında məlumatları məhz bizə ötürür. Lakin bundan sonra hava haqqında ən son məlumatların daha keyfiyyətli və dəqiq olması üçün ölkəmizə hava Doppler radarları gətiriləcək. Bu Doppler radarlar nələrdir? Daha ətraflı bilmək istəyirsinizsə, sujetimizi izləyək. Azərbaycanda ən yeni hava müşahidə sistemlərinin quraşdırılması işlərinə başlanılır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin direktor müavini Əkbər Əskərovun sözlərinə görə quraşdırılacaq ən müasir hava müşahidə sistemləri olan yeni Doppler radar qurğuları ölkəmizin hidrometeoroloji monitoring şəbəkəsinin daha da təkmilləşdirilməsinə və ən müasir standartlara uyğunlaşdırılmasına imkan verəcək. Əməkdaşlarımıza Amerikalı mütəxəssislər tərəfindən təlimlər keçilmiş və həmin bu radarların texniki xüsusiyyətləri, uzallaşma imkanları barədə məlumat verilmişdir. Ətraflı təlim kursları keçilmişdir. Doppler hava radarları artıq 2 dəst dövlət investisiya layihəsi çərçivəsində alınaraq vaxtlarda Azərbaycan Respublikasına gətiriləcəkdir. Həmin radarlar ikili polarizasiya imkanlarına malik. Həmin bu radarlar C-bənd radarlar ölkədə hidrometeoroloji müşahidə şəbəkəsinin daha da genişlənməsinə və verilən proqnozların dəqiqliyinin daha da artmasına imkan yaradacaqdır. Gətirilən müasir Doppler hava radarları Azərbaycan Respublikasında əsasən doluya həssas ərazilərdə, yəni Göygöl rayonunun və Şamaxı rayonunun ərazisində quraşdırılacaq. Bu radarların müşahidə diapazonu 250 kilometrdir. Qurum rəsmisi bildirdi ki, aparılacaq müşahidələrin keyfiyyətinin artırılması məqsədi ilə növbəti təlimlər Amerikalı mütəxəssislərlə Bakıda və Doppler radarlarının quraşdırılacağı rayonlarda keçiriləcək. Yetər Kərimli, Azər Nağıyev, ATV Səhər.
Havanın çirklənməsində tütünün də rolu az deyil. Əlbəttə ki, çox nahaq yerə deyilmir ki, siqara çəkmək ziyandır və yaxud da ki, qadağandır. Lakin çox az insan bu deyilənlərə, sadalananlara qulaq asır. Bununla nəinki öz həyatını, hətta qarşı yanında, ətrafında olan insanların da həyatına zərər vermiş olur. Nəinki bununla yanaşı, həm də atmosferimizi xüsusilə diqqətə çatdırmalıyıq. Lakin hələ də bütün bu ziyanlara baxmayaraq, öz həyatını təhlükə altına qoyan insanlar, görəsən yenə də mi siqara çəkmək də israrlıdılar. İzləyək növbəti sujetdən biləcəyik. 2019-cu ilin 9 ayı ərzində Respublikanın şəhər, rayon polis orqanları tərəfindən keçirilən tədbirlər nəticəsində tütün məmulatlarından istifadənin məhdudlaşdırılması haqqında qanuni ilə qadağan edilən yerlərdə tütün çəkdiklərinə, tütün məmulatları tullantılarını ətraf mühitə atdıqlarına görə ümumilikdə 2000-dən çox insan cərimə edilib. Sağlamlığı olan zərəri qalsın bir yana, qanunda əksini tapan qadağa, cərimə belə əksər insanlarla siqaretin dırnaqarası dostluğuna kölgə sala bilmir. Tütündən istifadənin məhdudlaşdırılması qanunda belə əks olunur. Qanunun 10-cu maddəsinin tələbinə əsasən bir sıra obyektlərdə, dövlət obyektlərində, tibb müəssisələrində, dayanacaqlarda, taksafonlarda, idman yarışları keçirilən obyektlərdə və s. kimi strateji obyektlərdə tütün istifadəsi qanunla qadağandır. Bununla yanaşı Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 212-ci maddəsinə əsasən fiziki şəxslər 30 manat cərimələnir bu halda, hüquqi şəxslər 1000 manat, vəzifəli şəxslər isə 400 manat. Millət vəkili Çingiz Gənizadənin sözlərinə görə bugün tütündən istifadə edənlərin sayı və yaş kateqoriyası onu göstərir ki, hələ də qoyulan qadağalar və tətbiq edilən cərimələr müsbət nəticə əldə etməyimizə yetərli deyil. O çox təəssüf edirəm ki, bu qanun kifayət qədər işləmir. Yəni, bugün yenə də biz restoranlarda, toy yerlərində, digər ictimai yerlərdə siqaretləri çəkən, siqaret kökünü yaratan insanları görürük və bunlar da çoxdur. Bu məsələ qanunla bir tərəfli olaraq qanunla tənzimlənməsi mümkün olmayan məsələdir. Eyni zamanda onların ictimai qınaq hədəfinə çevrilməsi üçün müəyyən maarifləndirici bir tədbirlərin keçirilməsinə ehtiyac var. Bu qanunu pozanlara qarşı qaydaların və nəzarətin gücləndirilməsi və sərtləşdirilməsi vacibdir. Hüquqşünas Cavid Babayevin sözlərinə görə yetkinlik yaşına çatmayan şəxslərə tütün məmulatlarının satılmasına görə də qanunla cərimə təyin edilib. Yetkinlik yaşına çatmayan şəxslərə tütünün satılması Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 212-ci maddəsinə uyğun olaraq 100 manat məbləğində cərimələnir. Qanunvericiliyə uyğun olaraq tütünün reklamı da qadağandır. Yəni, tütünün lotereyada uduşu və yaxud da hədiyyə kimi, priz kimi vətəndaşlara təqdim edilməsi qanunla qadağan olunmuş bir haldır. Məlumat üçün qeyd edək ki, qanunla qadağan edilən yerlərdə tütün çəkdiklərinə, tütün məmulatları tullantılarını ətraf mühitə atdıqlarına görə 1923, tütün məmulatlarını yetkinlik yaşına çatmayanlara satdıqlarına görə 224 şəxs inzibati məsuliyyətə cəlb olunub. Onlara tətbiq edilən cərimələr 79.550 manat təşkil edib. Maya İmran, Elçin Hacıyev, ATV Səhər. Bakıdan Azərbaycan rayonlarına xüsusən də ki, ucqar kəndlərə gənc müəllimləri gedirlər. Bunlar da əsasən də ki, təyinatla gedən müəllimlərdir. Təkcə bu il Şabrana 84 müəllim təyinatı alıb və həmin 84 müəllimdən biri var ki, xüsusilə fərqlənir. Bu, bir saylı orta məktəbin ibtidai sinif müəlliməsi Xəyalə Kəlbəriyevadır ki, o öz peşəsini çox sevir və şagirdlərinə öz biliklərini bölüşməkdən böyük qürur hissi duyur. Yaşadığı yerdən uzaq, soyuq hava şəraitinin mövcud olduğu şimal bölgəsində işləmək gənc müəllimi heç də qorxutmur. Əksinə, daha da həvəsləndirir. Çünki peşəsinə olan sevgisi bütün çətinlikləri üstələyir. Söhbət Cəbrayıl rayonundan olan və təyinatla Şabran şəhər 1 nömrəli tam orta məktəbinə gələn gənc ibtidai sinif müəllimi Xəyalə Kəlbəliyevadan gedir. 2 ildir pedaqoji fəaliyyətə başlayan bu gənc xanım Azərbaycan Pedaqoji Universitetinin İbtidai Sinif Müəllimliyi Fakültəsini bitirib. Xəyalə Kəlbəliyeva işini sevdiyini, yolun uzaq olmasının isə onu qorxutmadığını deyir. İnsan əgər nəyisə çox istəyirsə, nəyisə nail olmaq istəyirsə, səbr eləməlidir, dözməlidir. Mən də səbr elədim və sonda gözəl nəticələr aldım. İlk başlarda çətinliyim olurdu. Təbii ki, heç tanımadığım bir yer, heç tanımadığım insanlar. Amma zaman keçdikcə insan alışır, insanlara öyrəşirsən və gördüm ki, seçim etməkdə yanılmamışam. Yaxşı ki,
Şabranı seçmişəm. İlk başdan ağlımda tutduğum oydu ki, mən imtihan verəndən sonra balım neçə olursa olsun, ucqar kəndi seçəcəm. Çünki çox böyük həvəsim var idi ki, evimdən kənarda heç tanımadığım bir yerə gedim və daha maraqlı bir həyat yaşayayım. Gənc müəllimin Şabranda yaşaması üçün hər cür şərait yaradılıb. Həm dövlət qayğısı, həm də yerli sakinlərin isti münasibətini görən gənc müəllimə yad mühitə alışmaq o qədər də çətin olmayıb. Ev tapmaqda təhsil şöbəsi köməkli göstərir, məktəb kollektivi köməkli göstərir. Çox yaxşı şəraitli ev tapıblar mənim üçün. Maraqlanırlar problemlərimizlə, amma hər şey yaxşı olduğuna görə şikayət edəcəyim bir şey yoxdur. Məktəbə yeni gəlməsinə baxmayaraq Xəyalə müəllim artıq həm pedaqoji kollektivin, həm də şagirdlərin rəğbətini qazanıb. Xəyalə müəllimə bizə hər gün maraqlı dərslər keçir, riyaziyyatdan məsələləri həll edir. Hər gün dərslərimizdən 5 alırıq. Əlaçı olub müəlliməmizi və valideynlərimizi sevindiririk. Xəyalə müəllimə çox yaxşı müəllimədir, biz onu çox sevirik və bizə məsələ həllərində çox yaxşı başa salır. Rayon təhsil şöbəsindən verilən məlumata görə, yeni tədris ilində Şabrana təyinatla gələn müəllimlər keçən illə müqayisədə 2 dəfə çoxdur. Yeni müəllimlərin əksəriyyəti ucqar kəndlərdə dərs deməyə başlayıblar. Son 3 ildə rayon təhsil məktəblərinə 150-dən çox yeni müəllim kadr təyin olunub və bu ildə həmin müsabiqə vasitəsilə rayon təhsil məktəblərinə 84 yeni müəllim təyin olunub. Əvvəllər digər hallar müşahidə olunurdu ki, qeyri-ixtisas müəllimi həmin fəndə tədris edir. Lakin hal-hazırda demək olar ki, bütün məktəblərimizdə fənləri sırf ixtisas müəllimləri tədris edirlər. Bizim üçün sevindirici haldır ki, bizim məktəblərimizin hamısı ixtisaslı müəllim kadrlarından təmin olunur. İndi ölkəmizdə peşəsinə bağlı gənc müəllimlərin hər birini harada çalışmalarından asılı olmayaraq, yetişməkdə olan gənc nəslin təlim tərbiyəsi, savadı və Azərbaycanın daha işıqlı gələcəyi düşündürür. Zümrüd İbrahimova, Rauf Bayram, ATV Səhər. ATV Səhər davam edir, hörmətli tamaşaçılar. 20-ci əsr Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, böyük şair, yazıçı və dramaturq Cəfər Cabbarlının 120 illik yubileyi tamam olur. Elə Cəfər Cabbarlı dedikdə Azərbaycan ədəbiyyatına və səhnəsinə qazandırdığı əvəzsiz əsərləri xatırlamaq olar. Prezident İlham Əliyevin Cəfər Cabbarlının 120 illik yubileyinin qeyd edilməsi haqqında sərəncamdan irəli gələn tədbirlər var ki, həmin bu tədbirlər müxtəlif ədəbi məbədlərdə təqdim olunacaq və konfranslar, istər sərgilər təşkil olunacaq, bir çox tədbirlər nəzərdə tutulub. Elə biz də bu tədbirlər haqqında daha ətraflı danışmaq üçün studiyamıza qonaq çağırmışıq. Qonağımız Cəfər Cabbarlı Ev Muzeyinin direktoru Qəmər Seyfəddin qızıdır. Salam, xoş gördük sizin. Qəmər xan, yəqin ki, Azərbaycan ədəbiyyatının az da olsa xəbəri olan Cəfər Cabbarlı haqqında bir çox öbiliyə malikdir. Lakin biz istərdik ki, bilinməyən məqamlar, istər gənc nəslin nümayəndələri üçün bilinməyən məqamlarını Azərbaycan səhnəsinə və əsərlərindən onun danışmaq istərdik. Hansı məqamlara toxunmaq istərdiniz? Çox sağ olun, təşəkkür edirəm. Mən də salamlayıram bütün ATV kollektivini və eyni zamanda bizim tamaşaçılarımızı. Çox sağ olun dəvətə görə. Düzdür, Cabbarlının bu il 120 illiyi haqqında ölkə başçısı hörmətli İlham Əliyev sərəncam imzalayıb və bu sərəncam əsasında demək olar ki, Respublikanın müxtəlif təhsil və sənət ocaqlarında artıq yubiley tədbirləri geniş yəni başlayıb öz işinə və bizim muzeydə çalışır ki, bu sərəncamla bağlı bir sıra tədbirləri həyata keçirsin, layihələri işləsin. Siz Cabbarlının özü haqqında, yaradıcılığı haqqında bir balaca dediniz, məlumat verin. Yəni, doğrudan da Cəfər Cabbarlı çox gənc yaşlarında dünyasını dəyişmişdi. Bilirsiniz ki, 35 yaşında artıq o dünyasını dəyişmişdi, amma ona qədər artıq onu böyük bir dramaturq kimi tanıyırdılar. Cəfər Cabbarlı Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, klasik milli ədəbiyyatımızın klasik nümayəndəsi idi və onun əsərləri hələ indi də öz aktuallığını qoruyub saxlaya bilib və indi də hələ bizim teatrlarımız onun əsərlərinə müraciət edirlər. Düzdür, Cabbarlı yaradıcılığa ilk dəfə şeirlə başlamışdı, yəni onun ilk şeirləri hələ o 12 yaşında olarkən 1911-ci ildə Həqiqət-i Əfkar qəzetində çap olunmuşdu və sonralar Cabbarlı bu yaradıcılığını davam elətdirirdi və satiralar əsasında öz yaradıcılığını davam elətdirirdi və sonralar artıq o
onun ən sevdiyi janr olan dramaturgiyaya müraciət edir və doğrudan da Cabbarlını artıq şöhrətləndirən məhz onun bu janrda yazdığı əsərlər oldu və Cabbarlı artıq 16-17 yaşında Azərbaycan xalqının bir sevimlisi idi, bir tanınmış dramaturq idi. Yəni, bu baxımdan Cabbarlının yaradıcılığı çox zəngindi. Yəni, həm şair idi, həm əsasən dramaturq idi, amma eyni zamanda Azərbaycan ədəbiyyatının, incəsənətin demək olar ki, bütün sahələrində çalışırdı. Yəni, incəsənətin elə bir sahəsi yox idi ki, Cabbarlı orada fəaliyyət göstərməsin. Yəni, Cabbarlı əslində bir teatr xadimi idi, daha çox bir dramaturq kimi şöhrət qazanmışdı. Amma eyni zamanda o, Azərbaycan teatr sənətinin inkişafında çox böyük xidmətlər göstərmişdi. Hələ o zaman yaranan Azərbaycan milli kinosunun inkişafında kinomuza, yəni milli kadrların cəlb olunmasında Cabbarlının böyük xidmətləri var idi. Bir qədər istərdim Cəfər Cabbarlı mükafatı haqqında danışaq. Bu mükafat necə təsis olunur, kimlərə təqdim olunur? Çox sağ olun. Cəfər Cabbarlı mükafatı ilk dəfə öz təqdimatını 2001-ci ildə keçirmişdi. Yəni, elə o vaxtı Cabbarlının 100 illik ərəfəsində Cabbarlı Ev Muzeyinin deməli, və ailəsinin deməli, təşəbbüsü ilə həmin mükafat təsis olundu və ilk təqdimatını qeyd elədiyim kimi 2001-ci ildə. Yəni, ilk Cabbarlı mükafatının qalibləri Cəfər Cabbarlının Aydın tamaşasını rejissor işinə görə Mikayıl Mirzəyə təqdim olunmuşdu və ilk ən yaxşı qadın və kişi obrazlarına görə Sevil operasında Balaş roluna görə Azər Zeynalova, Sevil roluna görə isə Zemfira İsmailova yəni layiq görülmüşdülər. Ən yaxşı bədii əsər nominasiyasında isə Firuz Mustafanın Adsız Şeylər kitabı bu mükafata layiq görülmüşdü. Lakin sonraki illərdə biz Cəfər Cabbarlının yaradıcılığının çox şaxəli olduğunu, zənginliyi nəzərə alıb, həmin nominasiyaları belə qərara alındı ki, mükafat komissiyası belə qərara aldı ki, həmin nominasiyalar daha müxtəlif, daha zəngin olsun və bu baxımdan sonrakı illərdə həmin mükafat müxtəlif nominasiyalar üzrə həm teatr, kino, rejissorluq, yəni jurnalistika, tərcümə, yəni bu sahələr üzrə də artıq təqdim edilməyə başladı. Bəs bu il kimlərə verilməsi nəzərdə tutulur? Bu il də yenə mükafat komissiyasının qərarı ilə, yəni müxtəlif nominasiyalar üzrə bir sıra bizim tanınmış görkəmli elm, mədəniyyət və incəsənət xadimləri bu mükafata layiq görülüblər. Yəni, mükafatçılar arasında, yəni kino nominasiyasında bizim tanınmış aktor, xalq artisti Rasim Balayev layiq görülüb. Yəni, eyni zamanda Rasim Balayev həm teatr və kino sahəsindəki xidmətlərinə görə və elə bayaq dediyim Aydın tamaşasında da Dövlət bəy obrazını yaratmışdı, çox gözəl yaratmışdı. Həmin bu işlərinə görə mükafatı layiq görülüb. Bir neçə ildir ki, biz bu mükafatları qardaş Türkiyədən olan bir sıra alimlərə də təqdim eləmişik. Yəni, bu ildə həmin mükafatçılar arasında Türkiyədən olan Səda Arıkan, Fırat Universitetinin bir dosenti də layiq görülüb. Bu yaxınlarda Türkiyədə Cəfər Cabbarlının kitabı hekayələrinin toplusu nəşr olunub və həmin kitabın çox gözəl, yəni ön sözünü, onun əsərlərinin təhlilini həmin xanım verib və mükafat komissiyası onu da layiq görüb. Yəni, çoxdur da bu mükafatçılar sırasında. Nominasiyaları dediniz, ümumiyyətlə bilmək istədik, bu həmin bu meyarlar, hansı meyarlara əsasən onlara təqdim olunur bu mükafat? Yəni, bilirsiniz, Cabbarlının həm dramaturgiya sahəsində, həm ədəbiyyatı müxtəlif janrlarındakı fəaliyyəti eyni zamanda çox, yəni, professional yəni fəaliyyəti bizə belə bir imkan yaratdı ki, bizdə bəzi məsələlərlə bağlı, yəni bu meyarları irəli sürək, həm Azərbaycan teatrının estetikasının yəni inkişafında gördüyü işlərə görə, həm rejissorluq baxımından, əsərlərin ən yaxşı rejissor işinə görə, sonra ən yaxşı qadın və kişi obrazlarına görə, yəni müxtəlif meyarlara görə həmin mükafatlar təyin olunub. Bir qədər əvvəl də qeyd etdiyimiz kimi, Prezident İlham Əliyevin imzaladığı sərəncamı əsasən təntənəli şəkildə qeyd olunması nəzərdə tutulur bu. Həmin bu tədbirlər planına, sizin istər muzey tərəfindən və yaxud da ki, ümumiyyətlə siz daha yaxşı bilərsiniz, hansı tədbirlər nəzərdə tutulur keçirilməsi? Bilirsiniz,
Tədbirlər yəqin ki, bu ilin axırına qədər hələ davam eləyəcək və biz Cəfər Cabbarlı ev muzeyi olaraq bir sıra tədbirləri artıq həyata keçirmişik. Eyni zamanda Cəfər Cabbarlı adına mədəniyyət, elm və təhsilin inkişafına yardım ictimai birliyi də bir sıra layihələri həyata keçirib və son layihəsində Cəfər Cabbarlı'nın şeirlərinin toplusu olan Ölkəm adlı kitab da işıq üzü gördü. Yəni bu kitabı yəni bu il işıq üzü gördü. Məhz Cabbarlı'nın 120 illiyinə həsr olunub. Həm lirik, həm satirik, həm də siyasi, yəni məzmunlu şeirlər bu kitaba toplanılıb. Eyni zamanda Cəfər Cabbarlı və Cabbarlı Şünaslıq adlı professor Asif Rüstəmlinin də kitabı işıq üzü gördü ki, bu kitabda da Cabbarlı Şünaslıq elmi ilə məşğul olan bir sıra, yəni müxtəlif dövrlərdə həmin elmin inkişaf mərhələləri haqqında bu elmi yəni davam elətdirən bizim tanınmış alimlərimizin araşdırmaçı tədqiqat işləri haqqında da geniş məlumatlar verilib. Yəni bundan başqa biz 120 illik çərçivəsində Cəfər Cabbarlı'nın anadan olduğu Xızıda olduq. Xızıda da bilirsiniz ki, Cəfər Cabbarlı'nın ev muzeyi var və biz böyük bir yəni alimlər qrupu ilə getdik, orada da ekskursiya elədik, Cabbarlı'nın həm oradakı ev muzeyini ziyarət elədik və onun özünün doğulduğu evdə olduq. Yəni, müxtəlif tədbirlərimiz hələ olmalıdır. Yenə də qarşıda bayaq dediyimiz kimi Cabbarlı mükafatının bu ay təqdimatına biz hazırlaşırıq. Bəli. Bildiyiniz qədərli teatrlarda da Cəfər Cabbarlı həftəsi keçirilir və onun əsərlərinə aid səhnələşdirilir. Bunlar, siz xəbəriniz var yəqin ki, bununla bağlı? Mən eşitmişəm, bəli, bilirəm ki, Cabbarlı ili olduğuna görə, yəni yubiley ili olduğuna görə dramaturgun bir sıra əsərləri müxtəlif teatr səhnələrində tamaşaya qoyulmaqdadır və yəqin ki, ilin sonuna qədər bu tamaşaları bizim yəni xalq da görəcək, tamaşaçılar da yəqin ki, gedib baxa biləcək. Siz özünüz bir Cəfər Cabbarlı'nın yaradıcılığını da yaxından izləyən biri kimi onun hansı əsərlərinin tamaşaya qoyulmasını istərdiniz? Bilirsiniz, Cabbarlı'nın əsərləri demək olar ki, hamısı maraqlıdır. Yəni, bir iki il bundan əvvəl dram teatrında Almaz əsəri tamaşaya qoyuldu. Bu ildə yəqin ki, dram teatrı hansısa bir əsəri tamaşaçılara təqdim edəcək, amma mən bilmirəm hansı əsərdir. Müxtəlif teatr yəni kollektivlərdə hazırlaşırlar, amma məndən olsaydı, mən elə istəyərdim onun əsərlərin hansının adını çəkim. Yəni, mənim üçün onlar hamısı maraqlıdır. Görmək istəyərdim, bəli. Çox sağ olun, sizə təşəkkür edirik və uğurlar arzulayırıq Qəmər xanım. Bir daha təşəkkür edirik ki, qonağımız olduğunuz üçün. Sağ olun. Efrimiz davam edir, hörmətli tamaşaçılar. Bir qədər əvvəl də qeyd etdiyim kimi, artıq dünəndən etibarən efrimizdə yeni rubrikalar start götürüb. Onlardan biri də, növbətisi isə daha doğrusu, milli məndir. İndi onu sizin təqdim edəcəyik. Hansı ki, əməkdaşlarımız Vüsalə Muradova və Yetər Kərimin təqdimatında izləyəcəksiniz. Bu dəfə onlar çox maraqlı bir rubrika hazırlayıblar. Pakistanlı bir ailənin qonağı olublar, maraqlı məqamlara toxunublar. Odur ki, izləyək. Azərbaycan müxtəlif dindən, irqdən və mədəniyyətdən olan insanların rahatlıqla yaşaya biləcəyi tolerant bir ölkədir. Bu rubrikada sizə ölkəmizdə yaşayan müxtəlif xalqların və milli azlıqların adət-ənənələrini, eləcə də həyat tərzini göstərəcəyik. Başlayaq ilə Azərbaycanın dostu olan Pakistan İslam Respublikasından. Onu mütləq vurğulamaq lazımdır ki, Pakistan 1991-ci ildə Türkiyə və Rumıniyadan sonra Azərbaycanın müstəqilliyini tanıyan üçüncü ölkə olub. Pakistanla Azərbaycan arasında diplomatik əlaqələr 1992-ci ildə qurulub. Hazırda iki ölkə arasındakı münasibətlər beynəlxalq arenada strateji müttəfiqlik səviyyəsindədir. Qeyd edək ki, Dağlıq Qarabağ münaqişəsinin nizamlanması prosesində Pakistan daim Azərbaycanı müdafiə edib. Yeri gəlmişkən, hazırda ölkəmizdə təxminən 1000 nəfərdən çox Pakistanlı yaşayır. Azərbaycan və Pakistan ölkələri arası münasibətlərlə yanaşı beynəlxalq təşkilatlar formatında da sıx əməkdaşlıq edir. Buna misal olaraq dövlətlərimizin İqtisadi Əməkdaşlıq Təşkilatı çərçivəsində əlaqələrini xüsusi qeyd etmək olar. Pakistan və Azərbaycan münasibətləri haqqında çox söz deyə bilərəm, amma Azərbaycanda yaşayan pakistanlıların həyat tərzini sizə göstərmək üçün mənim daha yaxşı planım var. İstənilən xalqın adət-ənənələri ilə daha yaxından tanış olmaq üçün məhz onların ailə mühitində olmaq lazımdır. Buna görə də sizi pakistanlı bir ailə ilə tanış edəcəm. Getdik! Thank you.
Salam, necəsiz? Tanışlığımıza şad oldum. This is my family. I'm fine. Nice. Can I come in? İçəri daxil ola bilərəm. Təşəkkürlər. Please come. Thanks. Müsaləni pakistanlı ailənin evinə yola saldıq. Mən isə pakistanlıların asudə vaxtını keçirdiyi məkanlardan birinə gedirəm. Bura Bakıda olan Pakistan restoranlarından biridir. Hello! Artıq bir ildir ki, Bakıda yaşayırıq. İlk olaraq bura gələndə yeni biznes planları haqqında düşünürdük. Əslində, mən ingilis dili müəllimiyəm, ancaq bununla yanaşı turizm biznesi ilə də məşğulam. İlk dəfə bura gələndə uzun müddətli qalmağı düşünmürdük. Ancaq sonra Bakının özünə məxsus gözəlliyi bizi cəlb etdi və bir dəfəli olaraq burada yaşamağa qərar verdik. Düşünürəm ki, Azərbaycan həm biznes mühiti baxımından, həm də əcnəbilərin yaşayışı üçün əlverişli ölkədir. İki övladım var. Onların gələcəyi üçün də ən ideal ölkələrdən birində olduğumuzu düşünürəm. Qonağı olduğumuz ailənin xanımı Şaziya bizə milli Pakistan yeməklərinin hazırlanmasında çox sayılı ədviyyatdan istifadə etdiklərini dedi. Məsələn, elə bu plovun hazırlanmasında ona yaxın ədviyyatdan istifadə olunub. Yeməklər rəngərəng və dadlı görünür. Mənə isə dadına baxmaq qalır. Həqiqətən çox fərqlidir. Bura hər gün Pakistandan çox sayda insan gəlir. Amma eyni zamanda başqa millətlərdən olan insanlar da buraya xüsusi maraq göstərir. Hindistanlılar, ərəblər, əsasən şərqdən olanlar. Baxın, burada əyləşənlər də bizim daimi müştərilərimizdir. Pakistanlılar bura gələrək özlərini elə ölkələrindəki kimi hiss eləyirlər. Burada Pakistanlı bir ailə görürəm, onlara da yaxınlaşaq, onların da fikirlərini öyrənək. Ümumiyyətlə görə Bakıda onların həyat tərzi necədir? Hello. Siz Pakistanlısınız? Yes, we are from Pakistan. Bəli, Pakistanlıyam. Artıq bir neçə aydır ki, burada yaşayırıq. Uşaqlarımla birlikdə nahara gəlmişik. Vəcihə xanım mənə Pakistan istehsalı olan Pakistan geyimi belə deyə hədiyyə elədi və mənə kömək elədi ki, bu geyimi geyim. Doğrudan da geyimi geymək biraz çətindir, amma çox gözəldir. Hətta mən istəyirəm ki, bu geyimdə mahnı oxuya, rəqs eləyə. Əlbəttə, axı musiqi və rəqs hər bir xalqın ənənələrini özündə yaşadan ən yaxşı mədəniyyət nümunəsidir. Mahnı oxuyub rəqs edənsə təkcə yetər deyil. Bizim pakistanlı Nasir ailəsi də mahnı oxumağı çox sevir. Çılta rəhə ye karvan dil dil Pakistan ja ja Pakistan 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 what is this? Bu hansı yeməkdir? Bu biryanidir. Bizim milli yeməyimiz. Hətta azərbaycanlılar da biryanini çox sevir. Çox dadlıdır. İstiyordur amma. Buradakı dadlı yeməkləri heç kimlə bölüşmək istəməzdim, ancaq gərək yetər hardadır. Müsalə zəng eləyir, görək nə deyir? Müsalə? Yetər, hardasan? Biz gəlirik indi, Pakistan restorandan çıxdıq və gəlirik. Mən də Pakistanlı ailə ilə tanışmaq istəyirəm. Can you say hi? Hello. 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 Hi. Sizə
Bakıda yaşayan Pakistanlıların həyat tərzini göstərdi. Öz qonaqpərvərlikləri ilə bizə rəngarəng Pakistan mətbəxini göstərməyə çalışdılar. Biryanisi və istiotlu yeməkləri ilə vəhdətdə mehriban Pakistanlıları çox sevdik. Pakistanlıların Azərbaycanlıların daha ortaq bir xüsusiyyəti qonaqpərvər olmalarıdır. Bəli, məncə də özünə məxsus və fərqli ənənələri var və ailə ilə tanış olmaqdan çox şad olduq. Həqiqətən də biz sizi başqa millətlərdən olan fərqli ailələrlə də tanış eləyəcəyik, amma bizdən bugünlük bu qədər. Hələlik. Sağ olun. Sağ olun. Xuda hafiz. ATV səhər davam edir, hörmətli tamaşaçılar. Son 16 ildə ölkədə aparılan ardıcıl iqtisadi islahatlar və düşünülmüş daxili və xarici siyasət nəticəsində Azərbaycan Cənubi Qafqaz regionunun ən nüfuzlu dövlətlərindən birinə çevrilib. İndi Azərbaycan nüfuzlu beynəlxalq təşkilatların keçirdiyi reytinglərdə nəinki MDB dövlətlərini, hətta dünyanın bir çox inkişaf etmiş ölkələrini də geridə qoyur. Elə sıradakı sujetimizdə də son 16 ildə əldə etdiyimiz uğurlardan söhbət açacağıq. Buyurun, izləyək. Ulu Öndər Heydər Əliyevin siyasi kursunun layiqli davamçısı olan Prezident İlham Əliyev 2003-cü ildən bəri Azərbaycanın dinamik inkişafında müstəsna rola malikdir. Ölkənin bütün sahələrində aparılan uğurlu islahatlar əhalinin rifah halının yaxşılaşmasına, turizmin inkişafına, paytaxtın, o cümlədən regionlarımızın simasının dəyişməsinə, ordumuzun daim güclənməsinə, Azərbaycanın regionda söz sahibi ölkəyə çevrilməsinə birbaşa təsir göstərdi. Bütün bu görülən işlər isə ölkə başçısının hər zaman xalqın mənafeyini, dövlətçilik ənənələrini hər şeydən üstün tutmasının göstəricisidir. Ulu Öndər Heydər Əliyevin heç bir fəaliyyət ölkəni idman qədər tanıda bilməz prinsipini rəhbər tutan Prezident İlham Əliyev son 16 ildə Azərbaycanı idman ölkəsinə çevirdi. Bu məqsədə çatmaq üçün ölkənin bütün bölgələrində 40-dan çox olimpiya mərkəzləri, müasir idman infrastrukturu yaradıldı. İdmançılara diqqət və qayğı artırıldı. Nəticələr isə özünü çox gözlətmədi. Olimpiya oyunlarında iştirak edən idman çılarımızın nailiyyətlərində gözlə görünən artım müşahidə olunmağa başlandı. İlin yekunu olarkən möhtərəm prezidentimiz Olimpiya komitəsində hesabat verir. Olimpiya komitəsinin verdiyi işləri, keçmiş dünya Avropa çempionatları Bakıda artıq hər il keçirilir. Bəs onların haqqında hesabat olur. Hesab edirəm ki, orada hər bir idmançı möhtərəm prezidentin əlindən hədiyyəsini alır. Prezidentin onlara verdiyi o adlar, prezidentin onlara, bu, məsəl üçün məşqçilərə adlar verilir, diplomlar verilir, idmançılara verilən diplomlar, fəxri adlar, hesab edirəm ki, bu özü də Azərbaycan idmanının inkişafı üçün yeni bir addımdır. Sağlam bədəndə sağlam ruh olar deyiblər. Vətəndaşların daha sağlam yaşaması üçün səhiyyənin inkişafına xüsusi diqqət ayrıldı. Son illərdə dünya standartlarına uyğun inkişaf yolu keçən Azərbaycan səhiyyəsinin nüfuzu əhəmiyyətli dərəcədə artıb. Bir sıra xəstəliklərə qarşı vətəndaşların pulsuz müalicəsi üçün dövlət proqramları qəbul edilib. Tibb müəssisələrinin maddi-texniki bazasının təkmilləşdirilməsi, təchizat və avadanlıqların müasirləşdirilməsi ilə bağlı görülən işlər göz önündədir. Son 16 ildə peşəkar kadrların hazırlanması istiqamətində də mühüm addımlar atılıb. Bu illər ərzində təhsil sahəsi də diqqətdən kənarda qalmayıb. Ölkə başçısının imzaladığı təhsilin inkişafı üzrə dövlət strategiyası barədə sərəncamı böyük əhəmiyyətə malikdir. Bu gün Azərbaycan savadlıların sayına görə dünyanın ən qabaqcıl ölkələrindən biridir. Bu illər ərzində dövlət ümumtəhsil müəssisələrində çalışan müəllimlərin bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi keçirilib. Onların aylıq maaşı 2 dəfə artırılıb. Xaricdə təhsil alan gənclər üçün böyük imkanlar yaradılıb. Son 16 ildə qazanılan nailiyyətlər sırasına kosmik sənayenin inkişafı da daxildir. Prezident İlham Əliyev ölkədə yüksək texnologiyaların tətbiqinə və kosmik sənayeyə xüsusi diqqət ayırır. Azerspace 1, Azersky və Azerspace 2 peyklərinin orbitə çıxarılması bu sahədə əldə olunan tarixi qələbəmizdir.
Peyk xidmətlərinin inkişafı həm də iqtisadiyyatın şaxələndirilməsində də mühüm addım hesab olunur. Artıq Azərbaycan idxal edən ölkədən ixrac edən ölkəyə çevrilib. İqtisadiyyatın prioritet qolları kimi kənd təsərrüfatı, turizm, sənaye kimi bir çox sahələrin inkişaf istiqamətində işlər görülüb və bu gün də görülür. Məhsuldarlığın artması dünya bazarlarında yerli məhsullarımıza tələbatı artırıb. Turizmə göstərilən diqqət ölkəmizin bir sıra beynəlxalq yarışlara, festivallara ev sahibliyi etməsi turist axınına şərait yaradıb. Bütün bu iqtisadi şaxələnmə qeyri-neft sektorunun inkişafına təkan verdi və büdcəyə valyuta axınını təmin etdi. Azərbaycan bu gün borc alan dövlətdən borc verən ölkəyə çevrilmişdir. Azərbaycan dövləti, cənab prezident, son 2 il ərzində yüz minlərlə insanların sosial vəziyyətini yaxşılaşdırılması üçün sistemli tədbirlər həyata keçirdi. Pensiyaların artması, minimum əmək haqqının artması, orta əmək haqqının artması, büdcə təşkilatında çalışan işçilərin əmək haqqının artması, regionların inkişafı ilə əlaqədar həyata keçirilən tədbirlər bugün Azərbaycanın simasını dəyişdirmişdir və Azərbaycan dünyada rəqabətə davamlı ixrac potensialı böyük olan sivil, gündən günə inkişaf edən bir dövlətə çevrilmişdir. Bütün bu görülən işlər və əldə olunan yüksək nəticələr hesabına indi Azərbaycan həm qərb, həm də şərq üçün sözün əsl mənasında ən etibarlı strateji tərəfdaşa çevrilib. Müasir və multikultural dəyərləri ilə dünyəvi bir dövlətə çevrilən gənc Azərbaycan Respublikasının qısa bir zamanda əldə etdiyi uğurlar heç şübhəsiz ölkədə aparılan ardıcıl və davamlı islahatların məntiqin nəticəsidir. Bəxtiyar Məcidli, ATV Səhər. Bəli, Azərbaycan dünyanın ən sabit ölkələrindən biridir. Bu sabitlik isə ölkəmizin uğurlu inkişafına təkan verən əsas amillərdəndir. Bu isə istər əhalinin rifah halının yaxşılaşdırılması, turizmin eləcə də digər sahələrin sürətli inkişafından söhbət gedir. Əminliklə söyləyə bilərik ki, Prezident İlham Əliyevin uğurlu siyasəti nəticəsində ölkəmiz dünyada sabitlik diyarına, öz sözü və mövqeyi olan dünyada dövlətə çevrilib. Elə biz də son 16 ildə əldə etdiyimiz uğurlardan danışmaq üçün millət vəkili Yeni Azərbaycan Partiyasının beynəlxalq Əlaqələr Komissiyasının katibi Elman Nəsirovla söhbətimizi davam etdirəcəyik. Salam Elman Mərim, xoş gördük sizi. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. İstərdik elə son 16 ildə ölkəmizin istər daxil, istər xarici siyasətində əldə etdiyi uğurlardan danışaq hansı məqamlara toxunmaq istərdiniz? Bəli, haqlısınız. Düz 16 il bundan öncə, 2003-cü ilin məhz bugünündə, oktyabr ayının 15-də, Azərbaycan Respublikasında prezident seçkiləri keçirildi və xalqımız o zaman, necə deyərlər, bir sual qarşısına qalmışdı. Ya geriyə dönüş, 90-cı ilin əvvəllərinə dönüş, o dövrə ki, xalqın yaddaşında xaos və anarxiya illəri kimi qaldı. Çox böyük biz bəlalar, müsibətlər gördük. Çox səriştəsiz bir hakimiyyətin deməli, əsarəti altında xalqımız bir il dözməli oldu. Ya da ki, ulu öndər Heydər Əliyev siyasətinin davamı, o siyasət ki, Azərbaycanı vətəndaş müharibəsi gerdamından çıxartdı, Azərbaycana sabitlik və inkişaf gətirdi. Və xalqımız müdrik xalqdır, xalqımız ağır qaradan seçməyə bacaran xalqdır və xalqın gözü tərəzidir. Ən doğru, ən düzgün seçimi etdi və 2003-cü il məhz bugünündə, oktyabr ayının 15-də, prezident seçkilərində seçicilərin 76,8%-i Cənab İlham Əliyevə səs verdi, Ulu Öndər Heydər Əliyevin siyasətinin davam etdirilməsinə səs verdi. Və Cənab Prezident dəfələrlə çıxışlarında söyləyib ki, bu gün Azərbaycanın qazandığı bu böyük nailiyyətlərin kökündə dayanan fundamental səbəb bizdir. O da məsələnlə bağlıdır ki, Cənab Prezident Ulu Öndər Heydər Əliyevin müəyyən etdiyi siyasətə sadiqdir, həmin siyasəti davam etdirir. Və bunun sayəsində bugün Azərbaycan sözün həqiqi mənasında dünyada çox böyük bir nüfuza malikdir və dövlətimizin başını öz sözləridir. Deyir, Azərbaycan dünya miqyasında elə də böyük dövlət deyil, lakin bizim sözümüzün mənası və çəkisi böyükdür. Azərbaycan bugün elə bir dövlətdir ki, onun rəhbəri beynəlxalq köçlərdən haqqın və ədalətin keşində dayanır. Haqqın və ədalətin keşində dayanmağı bəyan edir və o istiqamətdə ciddi addımlar atır və bunun sayəsində sözün həqiqi mənasında Azərbaycan ildən ilə daha da güclənir, bizim beynəlxalq mövqelərimiz daha da möhkəmlənir və Azərbaycan dünyada etibarlı tərəfdaş kimi tanınmaqdadır. 2003-cü ildə Cənab Prezident
artıq özünün islahatlarını həyata keçirməyə başlayarkən birinci növbədə, ilk növbədə regionlar sosial-iqtisadi inkişaf məsələlərinə xüsusi diqqət yetirdi. Bu, həm də onun platformasının ən mühüm bir bəndi idi. Yadınızdadır, o zamanlar Azərbaycanda ölkənin qazla təminatı necə acınacaqlı vəziyyətdə idi. Bakı şəhərinin özündə qazla təminatda çox ciddi problemlər var idi. Ümumiyyətlə, bölgələrdə isə qazdan danışmağa dəyməzdi. Ölkədən elektriklə təchizatı məsələsindən gəldiyi deyilsə, Bakının kəndlərində demək olar ki, işıq yox idi. Şəhərin özündə saatlarla bəzən kəsilirdi və bölgələrdə isə ümumiyyətlə bəzən sutkalarla işıq olmurdu. Saatlarla, deməli, bu saatlarla verilmə rejimində idi. Eyni zamanda ölkənin suyuna təchizat vəziyyəti bərbat halda idi. Ölkənin yolları hansı gündə idi, bunu hesab edirəm ki, hər birimiz xatırlayırıq. Və cənab prezidentin bax, fəaliyyətində regionların inkişaf məsələsi ki, xüsusi diqqət ayrıldı. 4 dövlət proqramı qəbul edilib və nəticədə bu günlər ölkəmizdə qazlaşdırmanın səviyyəsi gəlib 95% ötüb keçib. Azərbaycanda son 16 il ərzində 15 min kilometrdən çox yollar çəkilib. Ölkədə su ilə təchizat, içməli su ilə davamlı təchizata gəldiyi isə şəhərlərdə 81% gəlib çatıb. Rayonlarda da bu artıq şəhər səviyyəsinə yaxınlaşmaqdadır. Bundan sonra elektriklə təchizata gəldiyi isə nəinki ölkəmiz tam elektriklə təchiz olunub, biz eyni zamanda bu sahədə ixrazatçı ölkəyə çevirmişik. Və eyni zamanda bir məsələyə də qeyd edim ki, bəli, ölkəmiz inkişaf etdikcə tələbatlar artmağa başlayır. Bu da anlaşılandı. Və mən deyərdim ki, bəzən bizim siyasi aponentlərimiz tənqid edirlər ki, müəyyən sahələrdə tələbatlar artıb, problemlər var və s. bu kimi ifadələr səsləndirirlər. Hesab edirəm ki, bəli, bugün hakimiyyətin ən böyük uğurlarından biri məhz onunla bağlı ki, elə tələbatlar artır. Yəni, o tələbatlar ki, vaxtı ilə var idi və bir həyəcan təbliğ almaq lazım idi, cənab prezidentin rəhbərliyyətində olan hamısı həllini tapıb. Və bu gündən tələbat artıb, bəli, bəzən görürsən ki, kənd yerində insanlarla görüşərkən söyləyirlər ki, biz istəyirik ki, kəndimizin içərisində işıq dirəkləri qoyulsun, kənd yollarında işıqlar yansın. Fikir verirsiniz, vaxtı ilə evində artıq işıq olmayan kənd əhalisi bu günlər kənd yollarında, kənd daxili yollarda işıq dirəklərinin olması və yolların işıqlandırılması məsələsini qoyur. Fikir verirsiniz, dağ kəndində indi artıq qaz, su, işıq, yol problemi yox. Deyirlər ki, istəyərdik ki, internetimiz daha güclü olsun bir dağ kəndində. Məsələn, bunlar yeni tələbatlardır. Və bu, eyni zamanda onun nəticəsidir ki, bəli, problemlər həllini tapır və yeniləri yaranır. Bu, inkişafın biri göstəricisidir. İstərdik bir qədər də ərazi bütövlüyümüzlə bərpası istiqamətində aparılan siyasətdən danışardıq bir qədər də. Bəli, cənab prezident bunu hər zaman söylüyor ki, bu, son 16 il ərzində də belədir. Onun siyasətinin əsas istiqaməti, əsas bizim yeganə həllini tapmayan problem bu Ermənistan, Azərbaycan, Dağlı, Qarabağ münaqişəsindən bağlı məsələdir. Və bu məsələdə prinsipial və qətiyyətli mövqe var. Mövqe də odur ki, heç bir halda ərazi bütövlüyü məsələsi danışıqların predmeti olmayıb və bundan sonra olmayacaq. Bu dəyişməz mövqeydir. Bu, hər kəsə bəlli mövqeydir. Və hesab edirəm ki, Azərbaycan Prezidentinin son dövrdə atdığı adımlar, xüsusilə mən Valdai Beynəlxalq Diskussiya Klubunda, Soçidə və eyni zamanda Aşqabadda Müstəqil Dövlətlər Birliyi dövlət başçıları şurasının toplantısında etdiyi çıxışlar və səsləndirdiyi fikirlər sizin o sualınızda qoyulan məsələlər aydınlığı gətirmək baxımından çox həllici rol oynayır. Və Soçidə çıxış zamanı yeri gəlmişdən cənab prezident, Rusiya prezidenti Vladimir Putinin xüsusi dəvəti ilə bu tədbirə qatılmışdı və tədbirə məhdud kontingentdə dövlət başçıları dəvət almışdı. Və cənab prezident bu çıxış zamanı son dərəcə qətiyyətli, prinsipial mövqeyini ortaya qoydu münaqişənin həlli ilə bağlı. Əvvəla, Cənab İlham Əliyev ilk növbədə bu problemin tarixi köklərinə qayıtdı və orada həm Rusiya, həm də dünyanın media nümayəndələri, ekspertlər iştirak edirlər. Onların qarşısına söylədi ki, 1921-ci ildə Dağlı Qarabağ Muxtar Vilayəti yaradılarkən Dağlı Qarabağ Muxtar Vilayətinin Azərbaycanın tərkibində saxlanılması ilə bağlı qərar qəbul edildi. Bir var Azərbaycana verilsin,
Bir dava saxlanılsın. Bu da tamamilə başqa-başqa məsələlərdir. Yəni saxlanılsın o deməkdir ki, bizim tərkimizdə olub bu. Və eyni zamanda cənab prezident bir sıra mühüm məsələ aydınlıq gətirdi və söylədi ki, qoy bunu bütün dünya bilsin ki, var erməni xalqı, var Azərbaycan xalqı, amma Dağlı Qarabağ xalqı yoxdur. Başından bunda iddialıdır, amma belə bir xalq yoxdur. Var Dağlı Qarabağın erməni əhalisi, var Azərbaycan əhalisi. Bu məsələləri söylədi və cənab prezident çıxışının sonunda hesab edirəm ki, münaqişənin həlli ilə bağlı son dərəcə qətiyyətli və dünyada çox böyük rezonans səbəb olmuş o hökmünü çıxartdı. Hökm də belədir ki, Dağlı Qarabağ Azərbaycandır. Fikir verirsiniz, Dağlı Qarabağ Azərbaycanın tərkib hissəsidir şəklində yox. Cümlə çox lakonik, çox lakonik nida işarəsində yekunlaşdı və bu deməkdir ki, Dağlı Qarabağ Azərbaycanın tərkib hissəsidir söyləyəndə yəqin ki, müəyyən olan Azərbaycan siyasətçiləri, ermənipərəst qüvvələr əksini söyləməyə cəhd edirlər. Tərkib hissəsi deyil kimi bəzən fikirlər əsaslandıra bilərlər. Qeyri-qanunlu belə yanaşmalar var. Ancaq cənab prezident Dağlı Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır kimi cümləni səsləndirəndə bu deməkdir ki, söhbət o qədər qətiyyətlidir, o qədər prinsipial mövqe var ki, daha buna başqa bir rəng qatmaq qeyri-mümkündür. Bu mövqeyini səsləndirdi. Eyni zamanda cənab prezident bilirsiniz ki, bu günlərdə Aşqabadda haqqında bəhs edilmiş tədbirdə də o məsələləri diqqətə cəlb etdi ki, sözün həqiqi mənasında bu Azərbaycanın Ermənistan üzərində növbəti diplomatik qələbəsi kimi qiymətləndirilə bilər. Və bu tədbirdə biliriz ki, faşizm üzərində qələbənin 75 illiyinə dünya hazırlaşır və bununla bağlı xüsusi bir müraciət də qəbul olunacaqdır, o qəbul olundu. Və cənab prezident Azərbaycanın faşizm üzərində qələbəyə verdiyi töhfələri faktlarla, arqumentlərlə səsləndirdi. İndi mən bu vaxtınızı alıb onlara xüsus toxunmaq istəmirəm. Amma əsas tezisi oldu ki, bugün dünya sivil bəşəriyyət faşizm üzərində qələbəyə çox böyük töhfələr verib, çox böyük itkilər hesabına deməli nail olub. Oğullarımız, qızlarımız bu yolda canlarını fəda ediblər. Amma Ermənistanda isə bu günləri məhz faşist canisinə, faşist qatilinə, yəni 70 milyondan çox insan həlak olub bu müharibədə, onların qətlində birbaşa iştirak edən faşist canisinə heykəl qoyur. Onun xatirəsini əbədləşdirir, onu qəhrəmanlaşdırma siyasəti həyata keçirir. Bu qəbul edilməzdir və bu günləri cənab prezidentin bu çıxışından gələn tezislərdən bəhs edərkən onun nə qədər dərin məna və məzmun kəsb etdiyi qənaətinə gəlirkən bunun dərinliyi ondadır ki, qoy dünya bilsin, qoy beynəlxalq ictimaiyyət bilsin, qoy ATƏT-in Minsk qrupu bilsin ki, Azərbaycan sadəcə Ermənistan dövlətinin təcavüzünə məruz qalmayıb. Azərbaycan faşizm ideologiyasını dövlət siyasəti səviyyəsində qaldıran bir dövlətin deməli təcavüzünə məruz qalıb. Yəni Azərbaycan sivil bir ölkə, faşist ideoloji daşıyıcısı olan bir ölkənin işğalına məruz qalıb. Məsələ bu cür yanaşmaq lazımdır. Və tam bugün məsuliyyətlə söyləmək olar ki, əgər İtaliyada faşizmin banisi Benito Mussolini isə, Almaniyada bu deməli Hitler isə, Ermənistanda bir mənalı şəkildə söyləmək olar ki, Qaregin Nijde erməni faşizminin banisidir və onu Hitlerin və Mussolini'nin artıq mənəvi övladı hesab etmək olar. Çünki hadisələrin gedişatı, faktlar bunu təsdiqləyir. Çox təşəkkür edirik Elman müəllim. Çox sağ olun ki, əlbəttə ki, son 16 ildə əldə etdiyimiz uğurlar, ümumiyyətlə danışdaq bununla bitməz, efirimiz sığmaz efirimizə. Biz sizə təşəkkür edirik ki, qonağımız olduğunuzə sağ olun, görə. Dəvətinizə görə. Sağ olun, çox sağ olun. Hörmətli tamaşaçılar, efirimiz davam edəcək, amma qısa fasiləmiz var. Ardından biz buradayıq. İnsanların əsrlərdir istifadə etdiyi ən keyfiyyətli məhsullardan biri də kakaodur. Məhz şirniyyatların hazırlanmasına və yaxud da ki, içki kimi istifadə edirik bu vasitədən. Onu da qeyd edək ki, əsr şokoladının alınmasında da keyfiyyətli şokolad istəyiriksə, məhz kakao tozundan istifadə olunur. Ümumiyyətlə, kakaonun insan orqanizmə nə kimi faydaları var? İzləyək, görək. Kakaonun tərkibində xüsusi maddələr, antioksidantlar var ki, bu maddələr sərbəst radikalların insan orqanizminə olan mənfi təsirini neytrallaşdırır, orqanizmdə gedən qocalma proseslərini ləngidir. Tərkibində olan neyromediatorlar streslə və depressiya ilə mübarizədə insana effektli şəkildə kömək edir. Məhz bu maddələrə görə bir fincan kakao insanın əhval-ruhiyyəsini xeyli yaxşılaşdırır. Hətta onun qoxusu insanın sinir sisteminə sakitləşdirici təsir edir. Müzik
Kakao orqanizmdə xolesterinlə mübarizə aparır və nəticədə ürək xəstəliklərinin qarşısını alır. Kakao öskürək zamanı çox yaxşı köməkdir. İltihab zamanı boğaz ağrısını azaldır. Kakao ürək və beyin damarlarının sıxılmasını aradan qaldıraraq arterial təzyiqi normallaşdırır. Tərkibində olan zülallar, dəmir, foltuş, su immunitet sistemini gücləndirir. Kakao yağı kosmetologiyada da müxtəlif kosmetik maskaların, şampunların tərkibində geniş istifadə olunur. Bu yağ dərini daha cavan və elastik edir. Lakin axşam saatlarında kakao içmək tövsiyə olunmur. Bu, yuxusuzluğa səbəb ola bilər. Səhər saatlarında içilən bir fincan kakao isə sizi daha gümrah edərək fiziki fəaliyyət üçün lazım olan enerji ilə təmin edəcək. Olaraq qeyd edək ki, bütün bunlar sadəcə olaraq təbii kakaolar üçün xarakterikdir. Keyfiyyətli kakao tozunun güclü şokolad ətri olur. Bir neçə kimyəvi vasitələrlə qarışdırılan kakaolar əks təsirlər göstərə bilər. Vüsalə Mustafayeva, ATV Səhər. Belə, hörmətli tamaşaçılar, daha bir ATV Səhərin sonuna gəldik. Yeni gündə yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.